Yanvarın 23-də Yeni Azərbaycan Partiyası İdarə Heyətinin iclası keçirilib. İclasda partiyanın İdarə Heyətinin 2013-cü ilə dair illik hesabatı, partiyanın tərkibi, Qadınlar Şurası və Gənclər Birliyinin tərkibi haqqında 2013-cü ilə dair illik statistik hesabat, partiyanın 2013-cü il üzrə maliyyə hesabatı və İdarə Heyətinin 2014-cü ilin birinci yarım illiyinə dair iş planı müzakirə edilib. Baş naziri müavini, YAP sədrinin müavini icra katibi Əli Əhmədovun sədrliyi ilə keçirilən iclasda bildirilib ki, hesabat dövründə YAP sıralarına 31.600 nəfərdən çox yeni üzv qəbul olunub. Beləliklə, partiya üzvlərinin sayı 620.000 nəfəri keçib. İclasda bildirilib ki, 2013-cü ildə YAP-ın gəlirləri 7.016.790 manat olub. Bunun 5.720.849 manatını üzvlük haqlarından, 29.306 manatını partiya vəsiqələrinin haqlarının ödənilməsindən, 121.510 manatını depozitdən əldə olunan daxil olmalar, 1.145.125 manatını büdcədən ayrılan vəsait təşkil edib. İdarə Heyətinin iclasının gündəliyində duran məsələlər müzakirə olunduqdan sonra YAP İdarə Heyətinin 2013-cü ilə dair hesabatı, illik statistik hesabat, partiyanın maliyyə hesabatı və İdarə Heyətinin 2014-cü ilin birinci yarım illiyinə dair planı qəbul edilib.